Havada da küçük ölçüye yenilerimizi göstereyim. Hanımların yeri geldi. O kadar da Türkiye kimi yepyeni kalletçe patason. Morgoda hazırlaşanlar. Çok güzel bir model hanımlar. Hanımlar da çok güzel bir model. Diğer iki çeşit olan ölçüler 36'dan 42 kilo. Kıymet de ki Bakı şehrinde en minimum kıymete. Bilirsin de bunu. Bu neçə arkadaşlar da gəlir. Kömeyliyin Nuray Hasan'a. Yok açamıyoruz Nuray. Kes aşağı göstereyim. Ona göre göre. Bəh, bəh, bəh. Ölçer. Ay maşallah. Ne güzel madde. 36'dan 42'ye kimi. Super bir dənə. Plaçak da bu büyük. Bəli, bəli. Buna bakın. Small size'dan süt eyyattan çarpmamışlar. 36'dan 42 kimi. Kokos, mokos. Çok sizin iddia parçadır. Bu da geçti. Şalvarı. İnşallah gelecek hamı sipariş olacak. Ölçü alalım. 36'dan 42'ye kimi. Bak balaca bedenler sizi görüşürüz. Siz de unutmamışlar. Çok keşen bir şeydi bu. Bu geldi. Şimdi takıldı Nurhane Hanım. Balaca bedenler. Yeniden ölçüleri geldi. Dostluk edebilirim diyene. O kadar da anlayışımız yok ama. Tamam. Denk geldi. Ona göre biraz donma oldu. 36'dan 42'ye kimi. Super bir de yeni Alexa'da son. Türk'ün son istehsalı. Əzizlərimiz yaxın oturun, süp dərdi şoklar göstərəcəm ki, indi gəl görəsən. Bu da ver də. Nə bu bizimdir, bu böyük dədi. Böyük bədən, materi sopa çıxardı. Yepyeni kolleksiya. Çok güzel bir madde. 48 ekimi. Güzel hanımlarımız. Hal-hazırda bunlar kıymetleştirilmiyor. Səbirli olun kıymetleştirilsin. Direkt bölmenizə yazarsınız. Cevap verelim. Bir de kömeyliyim ben hanıma. Bak. Balaca bədən də böyük bədəndən dala qalmayan bu pritalinlə pəncək, bir sirli şalvar, yepyeni qat. Dünə çıxır, bu gün artıq Nərgizdə satışdadır. Small size, 36-dan 42 kimi. Bu, Əhmədi filialında var. Əhmədi filialına gələcək. İnşaatçılar filialında small size, kiçik bədən ölçü. Bax, 36-dan 42 kimi. Nərgiz bu sizi kolektivin kursa. Kolektivinə salamlar. Bakın bir dənə də bağaltı tortu var ki. Yəni ələ düşən malda öyrə. Dolpaqlı pəncəy. Bakın pəncəyi dolpaqla açırsınız. Şöyle arkadaş bu gözüm çıxdı ya. Aa sen mi rayı edin? Aa ne oldu burada? Bu da hay gerekti de arkada da. Ama geçecek bir şeydi hakikaten. Bak böyle bir şeydi. Tok ipi, geçeyim bunu. Çok bir sirni. Bak bu da onun şalvarı. Ölçer aldı 36'dan 42'ye kimi. Çok geçey bir. Salam, kırmızı tonlar gösterildi. Videomuz kapanılacak. Nebiye ve Nailə Hanım. İnşaatçılar filialımız da olacak. Bak, mənki bu diye. Çok, var olasın. Necədir? Bak bu da yaşlı rengi, ayıtaş. Ne canlı canlı hanımı. Çok geçenli. Vallahi 100 manata, bak da. Hiç prasat kıymeti. Ben yaşlı beğendim. Yaşlı yıldan. Yıldan gösterdi. O da pis diyor, geçenli ama yaşlı rengi daha geçenli. Bak buna bak.
Super Petalini. Böyle orijinalli bir şeydi de. Ölçü aralığı 36'dan 47 mil. Stati 42'den 48'e kimi de var. Aydan tek sen güzel reklam demirsen ki ha? Geleyim. Arkadaş ne dediniz yani? Hani ki sağlıyorlar. Bak bu da 36'dan 42'ye kimi. Hamlan. Simpatişli bir tane vlog. Kvartadır, bazadır, kvartadır. Kıymetler de inanın en minimum kıymetlerdir. Neyi beğensiniz? Hal-hazırda açtığımız küçük ölçüde. 36'ya 42'ni İçerisinden Verta firmasından olan modelimiz çıktı. Bu da simpatikli, patşanlı, orijinal bir de. Bu materyal var ki, gel görəsən. 36'dan 42'ye kimi yepyeni mal var, yepyeni. Baba kırmızısını gösterdi. Bu da karası. 36'dan 42'ye kimi. Çok simpatik şimdi bir tane kvartalı. Çok da bana başlıyor. Beh bu ne da? Bu ne da? Saksana o da geldi. Aytaç. Aytaç. Bak bir çendilerin kıymakları ya, merkez bütüklü bak. 270 manatın paltardı, kanımın elinde. 100 manat endirimlerden. Hanımlar, qeyd edeyim ki, inşaatçılar filialımızda da olan bu geyimlerimizin hamısı, Əhmədli filialında yoxdur, hamısı inşaatçılar filialındadır. Qiymətlər də ki, hələ ki çıxmayıb, inşallah birazdan hamısı qiymətlənəcək. Ölçüləri də 36'dan 42'ye qədərdir. Ne gözəldir bu. Emin nə bilir. Xeyr, Əhmədli filan yox, inşaatçılar filanındadır. Çünkü müsait geçenmiş. Çok geçenmiş. Sonra şu ayı sokacağım. Ekskluzivlerle doluyor. Herkes bu için. Bak bu duvar ne için? Bir de indi içinde giymeyeyim. 36'dan 42'ye kimi. Hemşe, Safracan hemşe böyle bedenler üstünü verir. Bu balaca bedenler abijas edilir. Bak bu da sade. Çuloçlu. Çok geçen gidiyor. Kamil Hanım çok sağ olun. Teşekkür ederim. 36'dan 42'ye kimi. Salam. Küçük bedende de güçlü indirimler. Böyük bedende de güçlü indirimler. Var hanımlar var. Burada çulaş var. Salam sizin gözelleri. Gününüz uğurlu olsun. Çok sağ olun. Teşekkür ederim. Xeyr. Nurhani Hanım ne indi ki bu çok kadar yok. Çok başlandı. Ömrümüzden her şeyi getirip geliyordu. Aytaş ve hoşçakalınlar. Bu da ne etsek geçeyim bir şey. Small size temizi bir tane zahmet olmasa diyey. Hamlar yazacağım burası small size temizi. O kadar mal geldi. Bir tane mala bakmışsın. Çok güzel paylaşımlarınız olur. Ne oldu göz geldi? Çok güzel. Çok güzel. Çok güzel. Şimdi bu da bunu elinizde tesevvür ediyorsun. 5 tonal da sen müşterisi diye olacak herhalde. Kama xanım, bəli, ucuzdur, indirimli qiymətlərin hamısı bizdədir. Münasib qiymətlərimiz var, inşallah indirimlərimiz olacaq. Onu gözləyir, sonra keçirəm. Haraşıq, bu da çox sadə, şıq, bir dəqiq qolu yoxdur. Var xanımlar, hələ ki yeni gələn qeymləri açırıq, indirimli qeymlərimiz çoxdur. Hal-hazırda küçük ölçülü geyimlerimizi təqdim edirik hanımlar. 36'dan 42'ye kimi. Bir de bu aksesuarına bak. Çok güzel geyimler gelip hanımlar. İzləmədə qalın. Bakın sertemizi. Bir de bu aksesuarına bakın diyen kimi. Maşallah. Operatorla hücum çekir istiyorsan. Salam bölgelere çatdırılma mövcud durumu. Bəli xanım, nəzakət xanım, bəli mövcuddur. Bu il bir seri, həqiqətən də bu il bir seri ilk olaraq Nərgiz Qutu qurdu. Valla cəmaat elə bir seri nədə bilmirdi.
Böyük bədəndə, balaca bədəndə. Buna baxın. Çox güzel hələdir. Dən qabağı çəkəmərəm. Dəb qabağı buradır. Aytaş. Aytaş o məni. Babı dərdə qəşin. Plus. Yəni bir şey görür. İlk olaraq. Nərgiz bu süt istir balaca bədəndə 36-40 getirin. Bütün xanımlara məsləhət nədir? Ən sərfəli qiymətə olan butikdir. Can, bağlıq, o qədər pisirli qiymlərimiz gəlib ki, maşallah. Daha sopacaq. Sonra bu da bayaq qarasını göstərdik. Bu da gördüyü sürməyi. Salam, gözələyə. 36-42 kimi. Türkünü olar da bu, hə? Super, Ali 25 bəl var. Şalvarlı da var, kostyumlu dəstərimiz. Hal-hazırda canlı yayımız. Ətəkli dəstərimiz də var. Bu da belə heç nə beğənməyən xanımların tipajını bax. Bunda bir dənə okyan mirvarisi var ki, gəl görəsən. Qızın nişanına 200 manat pulu don aldım. Çox bəyəndi. Hamı. Xınaya da, toya da gələcəm, oradan alacaq. Ülviyə 76. Sadə donlarımız bəli var. Eşq olsun, Nərgiz. Allah'ın nəvəsi versin. Bu da o qəşəng bir dənə poyası. İnşaatçılar filialıdır. Bir də 57-də olan zəhmət olmaz. Mənə yoxlar. Hə, yəyib. Necə gözəl modeldir bu? Bir də amma. Sağ, sağ, bu nə var? Bax, deməncə, deyilək ki, mənə alırdı bundan. 36-da 42-yə kimi. Çox gözəl modeldir. Sözün əsr mənasında həqiqətən əcib aləmdir. Mala baxın. İnanın, bax, əzizləriniz, var olası hər biriniz. 36-42-yə kiçik small size. Bir də mallar gəlir ki, mağazına mal girməyinə bitmək. Çünki seçmə dəndüm mallardır. Nərgiz butikin ekibinə səliyandan salamlar. Çox var olasınız. Sizlə Nurayinə xanımlar. Çox var olasınız, əzizləmiz. Sizə bir də sürpriz, o istoxiya, nə bilim, kokoş-mokoş sifarişlər. Bir də şok eləyib bunları. 36-dan 42-yə kimi bax, qabiliyyətdir bir də platya. Bu neçəncə gündür? 3. 4, 5, 6, bu gün də daxildir. Tək qiymə 75 manat. Bu cürlə platya. 75 manat xanımlar. Super, həqiqətən. 36-da 42-yə kimi. Köyün xanım, çox sağ olun. Özəl olaraq əzizlərimizə 75 manata. Çox simpatik və qabiliyyətli platya. Salam, mən Nərgiz butikdən kostyum aldım. Çox razı qaldım. Çox sağ olun, Lüviyyə xanım. Təşəkkür edirik. Bu da, olacaq bu platya olacaq. Bu da gülçlü kostyumdur. Qəşir vəsqə köynəyi, vəsqə şalvarı, bir dənə də originali jiletkası. Bu da sizə 3 gün endirimlə, bazmələr bitməmiş əldə eləyin. Troika kostyum 36-42 kimi, tək qiymət 100 manat. Tam, əzizimiz sofa, sofa sənə işləməklə fəxirdir, valla, peşəkar. Zərin qədri zərgət. Bu ikinci şimdə zərgəli olmuşuydu, yəni bilərsiniz. Belə gedirsən, hə? Valla. Bu da bax, Lotlı Mayışlıdır. Çox sağ olun, əzizim. Qəşəng bir şeydir ya bu da, çox qəşəng. Qolları toxunma vəzimidir. Qəşəng sapaşkilərlə qəşəng. 36-dan 42 kimi iki dəqiq qabağında qəşəng. Bir dənə də baqaq verin, müşoklar. Gündəlik məyəm, məsələn, harada bir şey. Bu da heç də, bu bir dənə bu da çək, əzizləyəmiz, zəncləyəmiz, həqiqətən də bu xanım cancı gəlmiz, maşallah, evində qarcılıq mini Nərgiz. Gəlib, gəlib təzi zəhmət. Bax, bahalı plasadır, liçeyni, 300 manatlıq liçeynidir. Bunu bax ki, 100 manata ölçülər bitmədən əldə edir. 42-dən 48-ə, 50-dən 58-ə kimi. Təşəkkür edin. Nə xoş bizə ki, bax, bizi seçmiş. Allah var, palsara bax, sağlar. Super. Rəngləri də var. Bax, bu xanımın, əzizimizin giyindiyi palsarın 7-8 dərdə rəngi var. 36-dan 42-yə kimi belə ekskluziv mi? 75 manat. Neçə? Bu.
147 manat kaldı. Bu əzizlərimiz necə olmasa rahat olsun. Neyi beğənirsiniz? Bir de amala baxalım. Sadə, şıx. O gəlsin bir dəfə toy giyinim, ondan sonra da gündəliyə. Bak, o kateqoriya aiddir. Ölçülər bitmədən yaxınlaşın, əldə edin. Qiymətlər deyilə bilmir. 75 manat. O 75 manat da mobillərin qiymətini deyəmir. Bir yerdə gəldinizə çatdırım ki, yəni small size-a nə açılıbsa, dəndir. Ülviyyə xanım, indirimlərimiz olacaq inşallah. Şana mal girməklə bitir. Surprise. 100 də yox ha. 100 də yox. Bir de yufka giymeti 95-100 manat oldu. Biz size kaçırıyoruz. Geçmeyin çok yaşan kaçırıyoruz. Geçmeyin. Halkını TBG'ye ayırmayan yegane butik en minimal kıymetlerle hanımları sevindiren nömrə 1 butik. Düzü baba hamımız əzizimizsiz. Hamımız. Baba Yevva günler. Göstermiş inşallah çekişleri olacak. Bunu ben ne diyeyim terdim elim ha sofa. Canlımız qeyd olunacaq xanımlar. Sizə səhifədən baxa bilərsiniz. Bu bir dənə rimiş şoku var ki, 36-dan 42-yə kimi minimal qiymət mətə pokazıdır. Da, minimal qiymət ədədlə gələn bir şeydir. Yanaşçı ölçülə. Tələsik ölçülər bitmir. İnşaatçılar filialıdır. İnşaatçılardan Şeym Saray. Yəni Razimin gəlməyinə bitir. Gülnar Naqiyeva. Zəhmət olmasa direkt göndərin, hələ ki qiymətləri çıxmayıb. Bu bu heç də. Bu əcib aləmdir, həqiqətən. Bax, bunlar gördüyünüz kimi Əhmədli inşaatı ilə verdan göstərir. Bax, ilk olaraq, baxın da maşallah oturmuşsunuz telefonda, bizdən yaxşı bilirsiniz. Bu gün ayın neçəsidir? 13. Dekabr, bak bu ekskluziv, xüsusən Nərgiz butika, böyük ölçüdür, bizdən sonra ne olur olsun. Gülün biz yürüyük, gülavın da başkasına. Bak bu da süper bir plaçadır, ölçü aralığı 42'dən 52'ye kimi Verdanın son kolleksiyası. İnanın o kadar hoşuma geldi. Könül Hanım, bəli. Şık bir şeydir.